Salam, dəyərli Hüsn TV izləciləri, hər birinizi salamlayıram. Sizinlə mən siyasi bloqer Orxan Ağayevəm. Videonu izləməmişdən əvvəl xahiş edirəm, sizdən Hüsn TV kanalına abunə olun. Abunə olun ki, gerçəklərdən xəbər tutasınız. İllər boyu saxlanılan gizli məlumatı bu günləri sizə çatdırmaq borcundayam. Çünki Qənnirə Paşayev və Mirşahın arasında Nələr baş verib, bunu халqımdan gizli saxlaya bilmərəm. İstəyirəm ki bu məlumatı isti-isti dinliyəsiniz. Xahiş edirəm ki videonu bəyənin və paylaşın. Deməli bu Gənnərə Paşayeva hamının yadındadır ki, Ayneste işləyib və jurnalist qismində. O zaman da həmin bu Mirlə Şahinlə, yəni el dilində desəy, Mandaloşka ilə tanış olublar və bunların bir uşağı dünyaya gəlib. Mirlə Şahinin ailəsindən xəbərsiz və Qənnərə Paşayevanın qardaşı da evliymiş, uşağı da olmurmuş. Və Qənnərə Paşayeva həmin o öz evladını ki, Mirlə Şahindən ayıdaxladığı uşağı öz qardaşına verir və qardaşı da bu günləri həmin o uşağın atası kimi dokumentdə göstərilib. Bəli, bunlar illər ərzində xalqdan gizlətdiyi belənsinə bir işləri də varmış. Çünki bunların əqdəsi yox, əxlağı yox. Heç özünüzə sual verirsinizmi ki, nəyə görə ayinəsi bağladılar? Vahid Mustafaevi çəkdilər sorğuya, suala. Bəs Mirşah ne necəbəsini eləmədilər? Axı bunlar Vahidlə şərik idilər. Eyni kruşkadan suyu içdilər, eyni tarəldakdan çörəyi yirdilər. Bax, səbəbi isə bax bu qənirə paşaevadır. Çünki həmən bu qənirə Bu Mirşahindən uşaq peydahlıyıb və hələ Mirşahinə televiziyada açıqlar verdilər, real televiziya kanalizasiyası. Bəli. Ona görə ki, beləncələr ki var, beləncələr çox şərəfsiz və əxlaqsız adamlardır. Çünki adını jurnalist qoyub, jurnalistikaya ləkədir Mirşahin kimi və Qəynirə Paşayeva kimi devlet şəkilləri xahiş edirəm ki bu videonu bəyənin maksimum dərəcədə paylaşın ki qənnərə paşayeva kimdən peydalayıb uşağı